Elm və Təhsil Naziri Əminə Mürullayevin xidməti avtomobili Bakı-Quba Rusiya Federasiyası avtomobil yolunda yol hərəkəti qaydalarını pozaraq ötmə əməliyyatı edib və nəticədə qəza vəziyyəti yaradıb. Yeditamızın məlumatına görə, hadisə Əminə Mürullayevin aprelin 28-də Qusarda vətəndaş qəbulu keçirməyə gedərkən Bakı-Quba Rusiya Federasiyası avtomobil yolunun Quba rayonu ərazisindən keçən hissəsində baş verib. Görüntülərdən də açıq aydın məlum olur ki, nazirin içində olduğu BMW markalı nəqliyyat vasitəsi və nazirliyin məsul şəxslərinin olduğu digər avtomobil yol hərəkəti qaydalarına məhəl qoymayaraq ötmə əməliyyatını həyata keçiriblər. Əmrullayev cənabları təhsil naziri. Ötmə əməliyyatı var ki, olmaz. Nazir də keçdi, getdi. Yəni ki, bu qanunlar Benjamin Franklin demişə. O nəyə bənzədir, tora bənzədir. Deyir, məmura gör, necə keçir, bu avqom eləyir. Düz xətti. Görürsünüz, əziz izləyicilər, dostlar.